Al morgen, mein Kebab. Gittin. Evet ara gitti. Fakırlanasma. Şu insan bana bir sahnada yürgen izle. Aa abi. He? Büyük insan. Zor insan abi zor. Zor insan cahit cahit olsun. Ya rahmet olsun. Ya cahit ben olsun. Ya istanım. Kırk padasın. Hey şu insanla. Verip koyduk indi Allah talaka ne oldu? Üstüne gitti üstüne. Hakiki öyle gitti. Çamur evet. Ortadan kaldı. Şu gitti. Ustamız Cahil Hacı Anet olsun. Evet, olsun. Kıbrak yaşın versin, övler şad olsun. Aynen. Akıraya da araba atmasın. Evet. Evet. Thank you.
Ana bir araka gelip oturunlar dedi. Bakkata oturup versin. Bismillahirrahmanirrahim. Ellezî halakal mevte vel hayâten yebluvekum eşyüküm ahsenu amelen ve huvel azizul gafur. الذي خلق سبع سماوات وهو حسير ولقد زينا السماء الدنيا بمصابيح وجعلناها رجوما للشياطين السعير وللذين كفروا بربهم عذاب جهنم وبئس المصير إذا لكم أبجهر به إنه عليم بذات الصدور ألا يعلم من خلق وهو اللطيف الخبير خبر أأمنتم من في السماء يخسف بكم الأرض فإذا هي تمور أم أمنتم من في السماء كيف نذير ولقد كذب الذين من قبلهم فكيف كان نكير أفلم يروا إلى الطير فوقهم صافّات في عتوب ونفور أفمن يمشي مكبا على وجهه أهدى أمن يمشي سويا على صراط مستقيم هو الذي أنشأكم وجعل أشكون هو الذي ذرأكم في الأرض ويقولون ويقولون متى هذا الوعد إن كنتم صادقين فتنسيئت وجوه الذين كفر وقيل هذا الذي كنتم به تدعون قل أرأيت من أهلكني الله ومن معي Allah'a emanet olun.
Babana təkən xəldəgi, Ustaz Kamcəndən xəldəgi, xey şəkər ol qalaki başını, xasətən bu duaya qol açmış, ötkəllək xəldəgi başını. Allahın bu mübarək kəlamının əcəri sahablarına baxıram, həyət elə bu dünyada qədər salıq əməllər ziyyə xəmrə qələsin. Allah da Allah sizlərinin bu mübarək qadamcada şərqi maqsadı ümitlərinizdə xasələ eləsin. Yəni məsir müntəşliyə qatıcının bərqəbər davam edəsin. Rabbana ətinə fi dünə həsənə və fi ləxirət həsənə həqən zəbəndə. وصلى الله تعالى خير خلقه محمد برحمته. Dördüncü gün uçuyor ektiniz ama. Neçə il var belə? 37 il olur. 87-ci il olsa 37 il olur. Qabristanda bir daraxt buluşu, əzizlərim, kəmdən kəm olar. İlahi, ilahi hava. Buna su gərək, başqa gərək ki, yaşab durdu. Allah salanım, əhəmətim. Sələnə yərdə Allah, yərdə Yəni mənə tanrı suva var deydi hoca. Nəm yerdən özə çıxdı. Nəm vardı. Təbii. Ara? Vam özüm olmur. Yox. Özü ində şu ilcizləri nəm aladı da. Allah razı olsun. İki büyük adam geldi bir yere. İki büyük adam. İndi az öyle paramız mı bir yine? Evet. Bize gidebilir misin? 50 yıldan ki Kerim Bey. Şimdi 75. yıl. 2024. yıl. 47 yıl. Ben keyin şu en özel şu esil hakiki aynı maç şakirdiyle. Yaram əsr. Yaram əsr. Niyyət xalısı. Yürü. Bu da
Allah'a cennetten olsun. Uzaktan gördüğümden beri baktığıyla salam maşallah. Evet, sağ olun. Ben de çelik. Ben de çelik. Sağ olun. Salam Ben de sen, ben de sen. Rozmet Ekem, Alican abi insan. Bu tarımı turizm var ya, karı bakma. Uzun ne kadar? Şuna karı kalsana. Hep uzun karı da gittin. Karı bakma, ayakı baktın. Karı bakma, ayakı baktın. Karı bakma, ayakı baktın.